Bayram əhvallı, bayram ovqatlı bir gündə, yazın neyxoş ətrinin artdığı hiss olunduğu, duyulduğu bir axşamda hər birinizi salamlayıram. Hər birinizi xoş gördük.
Qarşıdan gələn Novruz bayramı münasibətilə bütün xalqımızı ürəkdən təbrik edirəm. Novruz bayramı düşərli olsun bizim üçün, xalqımız üçün. Ruzili, bərəkətli olsun. İnşallah necə ki arzulamışdıq gözəl bayramlarımızı, müqəddəs bayramlarımızı Qarabağımızda keçirək və davamlı olaraq inşallah bu Novruz bayramımızı Zəngəzurumuzda keçirək. Allah xalqımızı qorusun, bayramımız mübarək olsun. Ki gözəl olmaz dünyada dərdimin dərmanı ay şərəbanı sən təki gözəl olmaz dünyada eşqimin sultanı ay şərəbanı ay şərəbanı sevirəm mən ay zalım qızı yazığım mən eyvana çıx gedirəm mən ay şərəbanı köçürəm mən ay zalım zalım sevirəm mən ay şərəbanı yazığım mən eyvana çıx köçürəm mən ay şərəbanı gedirəm mən
ki qəmlənərəm ağlara, ümidimi xoş günlərə bağlara. Mən hələ bu dünyadan bezməmişəm, bulaq kimi, dəniz kimi çağlara. Niyə hamı mənə biganə olur, görənlər deyir ki divanə olur. Niyə hamı mənə biganə olur, görənlər deyir ki divanə olur. Bir giləyim olmayımdı bəxtimə, Tanrıdan razıyam öz qismətimə. Məni sevənlərə də can demişəm, hər zaman sabit olmuşam əhdimə. Niyə hamı mənə biganə olur, görənlər deyir ki divanə olur. Niyə hamı mənə biganə olur, görənlər deyir ki divanə olur. Verilişin baş sponsoru olan xanımların sevimlisi Femina Xəzləri Qalereyası hər il olduğu kimi bu ildə xanımların zövqünü oxşayacaq xəz və dərləri ilə alıcılarını sevindirir. Sizə yaxın olan ünvanı, həm Atatürk Prospekti 136 A ünvanında yerləşən mağazaya, həm də Sədərək Ticarət Mərkəzi 2 mərtəbəli elit əsas A girişində yerləşən ünvana yaxınlaşaraq ən son dəbə uyğun modelləri ilə tanış ola bilərsiniz. Femina Xəzlin, həzzini yaşa. Mərkəzinin baş həkimi doktor ginekoloq Arzu Məhərrəmova bütün şəhid ailələrinə təmənnasız xidmət göstərir. Bölgələrdən müraciət edən pasientlərə androloq müayinəsi də təmənnasızdır. Əlavə olaraq, bölgələrdən gələn pasientlərin otel xərcləri də Florens Tibb Mərkəzi tərəfindən ödənilir. Əlaqə nömrəsi 055-866-84-44.
nəfəsi Görnələrdir Sevgi nəfəsilə Bir-biri sevir Bu rəvayəti Sevənlər bilir Gəl görüşəkdir Bu il baharda Kuşların səsi
çox atalar sözündə də suyun müqəddəsliyi əks olunur. Su olan yerdə dirilik olar. Su murdarlıq götürməz. Su axan arxa bir də gələr. Su axar, çuxurunu tapar. Susuz ağac bar verməz. Suyun lal axanı adamın yerə baxar. Sulu el abad, susuz el viran olar. Su ilə bağlı alqışlar da bizim hər zaman dilimizdədir. Su qədər ömrün olsun. Su kimi duru olasın. Su qədər əziz olasın. Thank you.
Bəli, əziz tamaşaçılarımız, verilişimiz davam edir. Amma hazırda reklamlarımızın vaxtıdır. Gəlin reklamlara ayrılaq, daha sonra yenidən birlikdəyik. Verilişin baş sponsoru olan xanımların sevimlisi Femina Xəzləri Qalereyası hər il olduğu kimi bu ildə xanımların zövqünü oxşayacaq xəz və dərləri ilə alıcılarını sevindirir. Sizə yaxın olan ünvanı, həm Atatürk Prospekti 136A ünvanında yerləşən mağazaya, həm də Sədərək Ticaret Mərkəzi 2 mərtəbəli elit əsas A girişində yerləşən ünvana yaxınlaşaraq ən son dəbə uyğun modelləri ilə tanış ola bilərsiniz. Femina Xəzlin, həzzini yaşa. Florens Tibb Mərkəzinin baş həkimi doktor ginekoloq Arzu Məhərrəmova bütün şəhid ailələrinə təmənnasız xidmət göstərir. Bölgələrdən müraciət edən pasientlərə androloq müayinəsi də təmənnasızdır. Əlavə olaraq, bölgələrdən gələn pasientlərin otel xərcləri də Florens Tibb Mərkəzi tərəfindən ödənilir. Əlaqə nömrəsi 055-866-84-44. Qədim Türk düşüncəsində su hər şeyin başlanğıcı hesab oldu. Odur ki, su çərşənbəsində su ilkdir, hər şeyi suya çəkib istifadəsi məşhurlaşır. Bu nəsiyyət uzun müddət qocalardan gəlirdi. Cavanlar su çərşənbəsində hər şeyi suya çəkər və özləri də suya girərdilər. Yaşlılar isə suya girməyib, çilək altdan keçirdilər. Çilək altdan su çiləmə mərasimi idi. Qədim Türk etnosun düşüncəsinə görə hər şeyin başlanğıcı olan saf suyu üzərlərinə çiləyərdilər. Azərbaycan qızıyam, mən bu yurdun qızıyam, bu torpağın qızıyam. Azərbaycan qızıyam, mən bu yurdun qızıyam, bu torpağın qızıyam. Torpağın kızıyım, Azerbaycan.
açılmamış yollar açar. Elə səxavətli, elə qüdrətli insan pərvər xalqın qızıyam ki mən. Ölsəm ölümüm də olar hörmətli. Xalqımızın Novruz bayramını ürəkdən təbrik edirəm. Xalqımıza əmin amanlıq, sülh arzulayıram. Qoy büsat Azərbaycanımıza yaraşır. Qoy həmişə Azərbaycanımızın üzü gülsün. Vətənimizin oğulları, igidləri var olsun. Vətənimiz sağ olsun. Azərbaycanımız var olsun. Yar girme bostan içidir, girme bostan içidir, yar girme bostan içidir. Dodaklarım bal şeker, dodaklarım bal şekeri. Dilim badam içidir, yar dilim badam içidir, dilim badam içidir, yar dilim badam içidir. Kız belin incedir ay ince, leblerin gönçedir ay gönçe. Kız belin incedir ince, leblerin gönçedir gönçe. Belin incedir ince, leblerin gönçedir gönçe. Dam üstedir damımız, yar koşadır eyvanımız. Dam üstedir damımız, yar koşadır eyvanımız. Sen oradan çıkmam buradan, koy kör olsun düşmanımız. Sen oradan çıkmam buradan, koy kör olsun düşmanımız. Dodaklarım bal şeker, dodaklarım bal şekeri. Dilim badam içidir, yar dilim badam içidir. Dilim badam içidir, yar dilim badam içidir. Kız benim incedir ay ince, leblerin gönçedir ay gönçe. Belin incedir ince, leblerin gönçedir gönçe. Belin incedir ince, leblerin gönçedir gönçe. Söz deyər, hər nə deyər düz deyər. Qız oğlana naz eylər, ələ biraz döz deyər. Qız oğlana naz eylər, ələ biraz döz deyər. Gözləməsin, gözləməsin, nənəsin. Gözləməsin, gözləməsin, nənəsin. Gözləməsin, gözləməsin, nənəsin. Gözləməsin, gözləməsin, neynəsin. Elçi göndərər qıza, ürəyi dönər buza. Deyərlər tezdir hələ, qoyun qalsın payıza. Deyərlər tezdir
gözləməsin, neynəsin. Gözləməsin, gözləməsin, neynəsin. Gözləməsin, gözləməsin, neynəsin. Gözləməsin, gözləməsin, neynəsin. Tamaşaçılarımız, verilişimiz davam edir. Amma hazırda reklamlarımızın vaxtıdır. Gəlin reklamlara ayrılaq. Daha sonra yenidən birlikdə.
Verilişin baş sponsoru olan xanımların sevimlisi Femina Xəzləri Qalereyası hər il olduğu kimi bu il də xanımların zövqünü oxşayacaq xəz və dərləri ilə alıcılarını sevindirir. Sizə yaxın olan ünvanı, həm Atatürk Prospekti 136A ünvanında yerləşən mağazaya, həm də Sədərək Ticaret Mərkəzi 2 mərtəbəli elit əsas A girişində yerləşən ünvana yaxınlaşaraq ən son dəbə uyğun modelləri ilə tanış ola bilərsiniz. Femina Xəzin, həzini yaşa. Mərkəzinin baş həkimi doktor ginekoloq Arzu Məhərrəmova bütün şəhid ailələrinə təmənnasız xidmət göstərir. Bölgələrdən müraciət edən pasientlərə androloq müayinəsi də təmənnasızdır. Əlavə olaraq, bölgələrdən gələn pasientlərin otel xərcləri də Florens Tibb Mərkəzi tərəfindən ödənilir. Əlaqə nömrəsi 055-866-84-44. Üzü gülür göyçəklərin, yel tərpədir ləçəklərin, təzə açan çiçəklərin yarpağını öpdü bahar. Sənbərin yoldaşını, bənövşənin yaddaşını, vətənimin dağdaşını, torpağını öpdü bahar. Zöhrə qəlbə sözüm büktü, gül çiçəyə izim büktü, ətəyində dizim büktü, bayrağını öptü bahar, bayrağını öptü bahar. Əziz xalqım, əziz dünya Azərbaycanları, bütün Türk dünyası, bütün Türk dünyasını sevənlər, dili laylalı, dili dualı nənələrimiz, müdrik axsaqqallarımız, babalarımız, fidan körpələrimiz, gənclərimiz, Azərbaycan torpağının sərhədlərini, bütövlüyünü qoruyan əskərlərimiz. Bayramınız mübarək olsun. Qapınızda hər zaman toy düyün olsun. Bir daha bayramınız mübarək olsun, əziz xalqım. Yarım məni məst eylədi qıyğacı baxışla. Qıyğacı baxıb süzdü məni acı baxışla. Yarım məni məst eylədi qıyğacı baxışla. Qıyğacı baxıb süzdü məni acı baxışla. Qıyğacı baxıb süzdü məni acı baxışla. Yarım məni məst eylədi qıyğacı baxışla. Qıyğacı baxıb süzdü məni acı baxışla. Qıyğacı baxıb süzdü məni acı baxışla. Yarım məni məst eylədi qıyğacı baxışla. Qıyğacı baxıb
qıyğac baxışla. Axtarıb tapdım səni, axtarıb tapdım səni, sən də mi sevdin yar məni? Gör nə haldır görmür gözüm, şadlığımdan dünyanı. Gör nə haldır görmür gözüm, şadlığımdan dünyanı. Gəl, gəl, maralım, gəl, gəl, ceyranım, gəl, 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 maralım, gəl, gəl. Ceyranım gəl, səni sevdim yar, səni sevdim, gözüm görməz özgəni. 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 Halal olsun Süleyman, halal olsun Süleyman, sən nə kələk bassan şeytan. Öyrədib məni yola saldın, mənə rast gəldi yar can. Öyrədib məni yola saldın, mənə rast gəldi canan. Gəl, gəl, maralım, gəl, gəl, ceydanım, gəl. Gəl, gəl, maralım, gəl, gəl, ceydanım, gəl. Səni sevdim yar, səni sevdim, gözüm görməz özgəni. Səni sevdim yar, səni sevdim, gözüm görməz özgəni. Səni sevdim yar, səni sevdim, gözüm görməz özgəni. Səni sevdim yar, səni sevdim, dura bilmərəm sənsiz. Su çərşənbəsi suya tapınma inamı ilə bağlıdır. Hələ gün doğmamışdan hər kəs su üstünə gedər, əl üzünü yuyar, bir-birinin üzərinə su çiləyər, su üstündən atlanar, yaralıların yarasına su çiləyərlər. Xalqın inamına görə su çərşənbəsi günü təzə sudan keçənlər azarın, bezarını ona verənlər il boyu xəstəlikdən uzaq olarlar. Sənə mən göl
səhər cövlan edi, cövlan edi, cövlan edi. Köyün şamı səhər cövlan edi, cövlan edi, cövlan edi. Köyün, köyün, köyün şamı səhər Mən də öz növbəmdə xalqımızın bu bahar bayramını təbrik edirəm. İnşallah həmişə günlərimiz gözəl bahar tərabətli olsun. Ruzulu bərəkətli olsun. Allah xalqımızı qorusun. Bütöv Azərbaycanımızı, bütöv Türk dünyasını qorusun inşallah. Təbrik edirəm. Bahar bayramınız mübarək olsun. Bəli, verilişimizin bu anında reklamlardır. Reklamlara ayrılırıq, qısa bir fasilədən sonra verilişimiz davam edəcək. Verilişin baş sponsoru olan xanımların sevimlisi Femina Xəzləri Qalereyası hər il olduğu kimi bu ildə xanımların zövqünü oxşayacaq xəz və dərləri ilə alıcılarını sevindirir. Sizə yaxın olan ünvanı, həm Atatürk Prospekti 136A ünvanında yerləşən mağazaya, həm də Sədərək Ticarət Mərkəzi 2 mərtəbəli elit əsas A girişində yerləşən ünvana yaxınlaşaraq ən son dəbə uyğun modelləri ilə tanış ola bilərsiniz. Femina Xəzlin, həzini yaşa. Əgər siz də təbii üsullarla müalicə almaq istəyirsinizsə, onda mütləq doktor Seyfəddin klinikasına müraciət edin və sağlamlığınıza qovuşun. Artıq onların əlaqə nömrəsini də siz ekranlarınızda görürsünüz. Zob xəstəliyinin, reumatizmin, oyna xəstələri və digər xəstələrin müalicəsini bizdə tapa bilərsiniz. Allah'ın verdiği ömrü sağlam ve mənalı yaşayın. Su ilə bağlı inanclarda deyilir, süfrəyə su dağılması aydınlıqdır. Su içən adamı qəfli vurmazlar. Su içən adamı ilan da çaldır. Su kiçiyindir, yol böyüyür. Odu su ilə söndürmək günahdır. Qaynar suyu yerə tökmək olmaz. Yuxuda su görmək aydınlıqdır.
yetme məni, yetme qurbanın olum. Gülün reyhanın olum, gəlin mehmanın olum. Tərk edib yetme məni, yetme qurbanın olum. Baxışın yan eləmə, bağrımı qan eləmə. Baxışın yan eləmə, bağrımı qan eləmə. Dost düşmən içində məni peşman eləmə. Məni peşman eləmə. Dost düşmən içində məni peşman eləmə. Məni peşman eləmə. Dərdindən səhraları gəzərəm getmə. Hər işvənə nazına dözərəm getmə. Dərdindən səhraları gəzərəm getmə. Hər işvənə nazına dözərəm getmə. Qaş gözü qara gülüm, ürəyim yarə gülüm. Səni tanrım göndərib, dərdimə çarə gülüm. Qaş gözü qara gülüm, ürəyim yarə gülüm. Səni tanrım göndərib, dərdimə çarə gülüm. Baxışın yan eləmə, bağrımı qan eləmə. Baxışın yan eləmə, bağrımı qan eləmə. Dost düşmən içində məni peşman eləmə. Məni peşman eləmə. Dost düşmən içində məni peşman eləmə. Məni peşman eləmə. Dərdindən səhraları gəzərəm getmə. Hər işvənə nazına dözərəm getmə. Dərdindən səhraları gəzərəm getmə. Hər işvənə nazına dözərəm getmə. Dərdindən səhraları gəzərəm getmə. Hər işvənə nazına dözərəm getmə. Dərdindən səhraları gəzərəm getmə. Hər işvənə nazına dözərəm getmə.
yaman könlümə düşmüsən. Mən demirəm ürək deyir, yaman könlümə düşmüsən. Dağlar qar istəyən kimi ay gözəl, bağlar bar istəyən kimi ay gözəl, xəstənar istəyən kimi ay gözəl, yaman könlümə düşmüsən, düşmüsən. Dağlar qar istəyən kimi ay gözəl, bağlar bar istəyən kimi ay gözəl, xəstənar istəyən kimi ay gözəl, yaman könlümə düşmüsən, düşmüsən. Könlümə düşmüsən, yaman düşmüsən. Məni bir gələm qaşlının nazı yandırdı, yandırdı, nazı yandırdı, yandırdı. Çiğni xurmayı saçlının, çiğni xurmayı saçlının nazı yandırdı, yandırdı, elə yandırdı, yandırdı. Nazı yandırdı, yandırdı, elə yandırdı, yandırdı. Belə sona yoxdu, naz eyləyib mənə baxdı, naz eyləyib mənə baxdı. Nazı yandırdı, yandırdı, özü yandırdı, yandırdı. Nazı yandırdı, yandırdı, özü yandırdı, yandırdı. Bada getdi əziyyətin, faydası yox nəsiyyətin. Faydası yox nəsiyyətin, Bilal bu məhəbbətin, Bilal bu məhəbbətin. Özü yandırdı, yandırdı, özü yandırdı, yandırdı. Özü yandırdı, yandırdı, sözü yandırdı, yandırdı. Gözələ aşıq oldum, səhər çağı gəzə-gəzə. Bir gözələ aşıq oldum, səhər çağı gəzə-gəzə. Düşdüm eşqin dəryasına, düşdüm eşqin dəryasına. Ala gözü süzə-süzə, ala gözü süzə-süzə. Vurğunu yan bu diyarın, aşiqiyəm gözəl yarın. Vurğunu yan bu diyarın, aşiqiyəm gözəl yarın. Oxuyur şən mahnıları, oxuyur şən mahnıları. Təlah eli gəzə gəzə, təlah eli gəzə gəzə, təlah eli gəzə gəzə, təlah eli gəzə gəzə. Gözlər yan süzüldü, baxdım ona can üzüldü. Ala gözlər yan süzüldü, baxdım ona can üzüldü. Qəlbim coşdu, sazım dindi. Qəlbim coşdu, sazım dindi. Misraq teli gəzə gəzə, misraq teli gəzə gəzə. Mizraq teli gəzə gəzə, mizraq teli gəzə gəzə.
güzel kimidir məğrur misallı. Dağların döşünə salıb min xalı. Dağların döşünə salıb min xalı. Qarabağ cənnətdir, xızı gözəldir. Qəbələ bir aləmdir, Şəki gözəldir. Qarabağ cənnətdir, xızı gözəldir. Qəbələ bir aləmdir, Şəki gözəldir. Çayınları Qubanın xaçmazın meyva bağları Yaddan çıxarmayaq göy yaylaqları Yaddan çıxarmayaq göy yaylaqları Kəlbəcər xaç bulaq nabran gözəldir Qaxda bir aləmdir Oğuz gözəldir Kəlbəcər xaç bulaq nabran gözəldir Qaxda bir aləmdir Oğuz gözəldir Onun işığıdır düşür her yere Onun işığıdır düşür her yere Ağ sağ gündədir xaldan gözəldir Gəncə Tovuz Qazaq Şəmkir gözəldir Ağ sağ gündədir xaldan gözəldir Gəncə Tovuz Qazaq Şəmkir gözəldir Bakı bizim paytaxtımız gözəldir Bizim Azərbaycanımız gözəldir Bakı bizim paytaxtımız gözəldir Bizim Azərbaycanımız gözəldir Su çərşənbəsinin əyləncələrindən də biri su ilə baxılan fallardır. Üzü ilə, iynə ilə, bəzək əşyaları ilə su falına məhz bugünün axşamı subay qızlar tərəfindən baxılır. Fala baxan qızlar belə bir bayatılar da səsləndirir. Su gəlir, doğulur çarxa, tökülür bizim arxa. Burada bir yar sevmişəm, qardaşdan qorxa-qorxa. Araqçının haşımı, hara qoyun başını, nəni sənə verməzlər, tökmə gözün yaşını. Thank you.
çərşənbəsi aydınlıq, saflıqla bağlı olduğundan ruhumuza xüsusi təzəlik, təravətlik gətirir. Qəlbimiz aydınlıqla dolur. Mənəviyyatımız saflaşır. Millətimə, yurduma öz saflıq, təmizliyi ilə xeyir, bərəkət, əmin, amanlıq, qoluruzu gətirsin su çərşənbəsi. Ötən ilin bütün negatif enerjisini yuyub aparsın. Tərtəmiz, yepyeni bir səhifə açsın hər birimizin həyatında. Gözəl günlərimizin başlanğıcı, xoş xəbərlərimizin müjdəçisi olsun. Hər birinizin su çərşənbəsi mübarək olsun. Əgər siz də təbii üsullarla müalicə almaq istəyirsinizsə, onda mütləq doktor Seyfəddin klinikasına müraciət edin və sağlamlığınıza qovuşun. Artıq onların əlaqə nömrəsini də siz ekranlarınızda görürsünüz. Doktor Seyfəddin klinikası fəaliyyətə başladı. Klinikamızda terapevt, kardioloq, nevropatoloq, endokrinoloq, stomatoloq, UZI, müasir laboratoriya, uroloq, dermatoloq xidmətinizdədir. Ən əsası təbii üsullarla müalicə mərkəzimiz hər zaman olduğu kimi arı, zəli, qurbağa, arı məhsulları, kişilər və məcnunlarla xidmətimizdədir. Dünyada miqren xəstəliyinin müalicəsi yalnız bizdədir. Və geyimə görə də təşəkkürüm olacaq. Bakı Milli Geyim Evinə təşəkkür edirəm. Başda Könül xanım olmaqla hər bir əməkdaşa da salamlarımızı çatdırıq. Təşəkkür edirəm. Orada o qədər böyük bir çeşid var idi ki, o hamısı da paltarlar demək olar ki, o qədər gözəl idi ki, seçim etmək çox çətin idi. Təşəkkür edirəm Könül xanım və onun peşəkar oradakı əməkdaşlarına ki, mənə köməkliyi göstərdilər.